Cəlilabadda 18 yaşlı gənc keçmiş qohumu tərəfindən baltalanıb. Hadisə rayonun Şükürlü kəndində baş verib. Ailəsi ilə birlikdə Rusiyada yaşayan kənd sakini Şəbi Şəbiyev bir neçə gün öncə kənddəki evlərinə geri dönüb. Ötən gün axşam Şəbi Şəbiyevin yaşadığı mənzilə basqın edən bir neçə şəxs onu vəhşicəsinə döyərək baş nahiyəsinə balta ilə xəsarət yetirib. Zərər çəkənin sözlərinə görə hadisəni böyük qardaşının keçmiş qaynatası və qaynı Əliyağa və Elsevər Gürbətovlar törədiblər. Oturmuşlar evdə, mən həyatda da olurum, oturmuşdum telefonla. Balta ilə vurub qaçdılar. Biri dedi öldü qaçın. Qanı gördü dedi öldü qaçın. Mən içəridə oturmuşdum, mən o televizorə baxırdım. Gördüm, səs su gəldi. Mənim 4 nəfər idi, 5 nəfər idi. Gəlib bunu vurdu, qaçdı, bu yıxılmışdı yerə. Mənim dayım oldu. Şəbiyev Şəbi dayım oldu. Dayılarım özləri Rusiyada olurlar, təkdə bu tək evdə qalmış. Gəl, mən dedim, kömək eləyim də qalsın burada. Baş və bədən nahiyəsindən ağır xəsarət alan Şəbi Şəbiyev təcili tibbi yardımla Cəlilabad Müalicə və Diagnostika Mərkəzinə çatdırılıb. Zərər çəkən gəncin sözlərinə görə adları çəkilən şəxslər bir neçə gün öncə də axşam saatlarında evə soxularaq onları döyməyə çalışıblar. Hazırda faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır.